Serbiyanın Ticarət və Sənaye Palatası, İxracın və İnvestisiyaların Təşviqi Agentliyinin təşkilatçılığı ilə Serbiy-Azərbaycan biznes forumu keçirildi. Tədbirdə hər iki tərəfdən rəsmi şəxslərlə yanaşı, iqtisadiyyatın müxtəlif sahələrində fəaliyyət göstərən sahibkarlar da iştirak ediliblər. Səfər zamanı Azərbaycan nümayəndə heyəti Belqradda xalqımızın ümumi lideri Heydər Əliyevin abidəsi önünə və 1999-cu ildə Belqradın bombardman edilməsi nəticəsində həlak olan uşaqların xatirəsinə ucaltdılan abidəni ziyarət etdi tədbirdə bir çox iqtisadi məsələlər müzakirə olunub. Eyni zamanda Serbiyanın iqtisadiyyat nazirinin xüsusi müşaviri xanım Miryana Filipović ölkəsinin Azərbaycanla əlaqələrinin genişlənməsində maraqlı olduğunu vurğulayıb. İki ölkə arasında iqtisadi əməkdaşlığın genişləndirilməsi ilə bağlı fikir mübadiləsi